Salam əziz izləyicilər. Bəzi saf və ya bilərəkdən özlərini saflığa qoymuş vətəndaşlar var ki, ölkədə baş verən haqsızlıqlardan və məmur özbaşınalığından prezidentin xəbəri yoxdur deyirlər. Bu fikri prezident İlham Əliyevin Yasamar rayonuna təyin etdiyi icra başçısı İbrahim Mehdiyev özü darmadağın edir. Belə ki, o dindarlarla görüşdə Hacıvat məscidinin prezidentin razılığı ilə dağıdılmaq istədiyini özü etiraf edir. Səs yazısına özünüz qulaq asın. Xüsusilə prezidentin xəbəri yoxdur deyənlər qulaq asın. Onu təmir eləməyə hazırıq. Hansı proyektisiniz? Yəni məsələn, siz ki məsələn üçün nə hansı üzləndirsəz üz deyirik. İşıqlandırılmasına qədər. Yəni köpət ondan getmir. Bu şəhər salmada bulanlar düşür. Şəhər salmanın planı da artıq təsdiq olunur. Bu birbaşa ölkə rəhbərinin də hazırlaşdırılıbdır. Bizim nə həddimiz var ki, bu bina yaxınlaşdırılır? Biz kimi kimsindən, əgər baş nazirin birinci mühafizəsi, bu mənlə üç dəfə söhbət edirsə, deməli ölkənin bundan xəbəri var. Mən sənə gəlirəm. Allah şükür Başazadə kimdir bilirsən, nə baxdan müsəlmanların idarəsini yayılır. Biz əvvəl Qarayev böyük bir naziri, nazirdir. Mədəniyyət kurulu nazirdir. Yeni qurumlar üzrə sədir, komissiyanın sədri Mübariz Qurbanlı. Yaqub Əliyev bu ölkənin baş nazirin birinci varlığı. Bax bu 4 dəfə meçid ya. Böyüklərin hər hansı bir heykəli, yəni tanımış bir insan heykəli və ya hər hansı bir dövlət səviyyəsində ibadət olan bir yeri və ya bu, bunların mənim ixtiyarım yoxdur. Mənim ixtiyarım barmağım var. Mənim nə xeyrim var, gələm Allahın evidir və ya meçid deyirik, meçid deyirik, hər hansı ibadət yeridir, gələm öz başımın çökür, belə şey olar. Gələcəkdə hər hansı bir meçid deyirik, bu başqası. İbrahim müəllim, bu şəhər salma strukturu bir neçə dəfə dəyişildi bizim gözümüzün qabağında. Əvvəl bina var idi, sonra bir dedilər ki, layihə deyir, plan dəyişdirildi. İndi hal-hazırda da bu plan dəyişdirilə bilər. Yox. Niyə? Səbəb? Necə? Bütün etaplardan keçirdik. Sən də dağın ki, mən nə deyirəm səni?